Kəramət bəy, bir neçə gün öncə ölkə başçısı mədəniyyət işlərini toplayaraq onların problemləri ilə maraqlandı və orada Zeynəb Xanlarovanın çıxışı böyük müzakirələrə səbəb oldu. Ümumiyyətlə, siz bu məsələ haqqında nə düşünürsünüz? Uzun müddət idi ki, mədəniyyət işçiləri ilə, mədəniyyət adamları ilə bu şəkildə görüş olmamışdı. Bu ciddi addımı təəssüflər olsun ki, cəmiyyətdə məsxərə mövzusuna çevirənlər də oldu. Yəni, müzakirələr demək olar ki, ayrı istiqamətdə getdi. Buna da əsas səbəbi Zeynəb Xanlarov oldu, hesab edirəm. Onun çünki çıxışı orada yerinə düşmədi. Prezident özü şəxsən orada dəfələrlə qeyd elədi ki, nə problemləriniz var, açıq deyin, bildirin. Və prezident ora o mədəniyyət adamlarını məhz nə xahişiniz, nə problemləriniz varsa, onları deyin deyə bir tədbir təşkil eləmişdi. Zeynəb xanım o cür çıxış eləməyi elə əslində prezidentin o təkliflərinə qarşı idi. Burada adamlar qarşı idi əlbəttə ki, burada adamlar dərdini deməyə gəlib. Siz niyə deyirsiniz, heç bir xahiş eləməyin? Həm də hesab edirəm ki, Zeynəb xanım artıq kifayət qədər yaşı olan bir sənət adamıdır. Onun artıq o cür tədbirlərdə hesab edirəm ki, yeri yoxdur, olmamalıdır. Bilirsiniz, Zeynəb xanımın artıq hər şeyi var. Hər şeyi var. Məsələn, hər şey evi, yerdə... Evi də var, pulu da var, yaşayışı da var, hər şey, bütün şəraiti var. O elə hesab eləyir ki, artıq bunun hər şeyi varsa, demək, başqalarına da hər şeyi var, heç nə lazım deyil. İkincisi də ki, o tədbirin təbii ki, cəmiyyətdə də bundan sonra Rasim Balayevin orada olmaması ilə bağlı Əbülfəz Qarayev də üzr taxlıq bildirdi. Amma, məsələn, orada o Tahir İmanovun taşı tədbiri, hansı xidmətlərinə görə Tahir İmanov orada olmalıdır, tutaq ki, Fərhad Xəllovdan yanaşı oturmalı. Məsələn, ora Tahir Salahov da çağırılıb, Murad Dadaşov da çağırılıb, Bəhram Bağırzadə də çağırılıb. Mədəniyyət bunların hansıdır? Mədəniyyət Tahir Salahovdur, yoxsa hər üç aydan bir Azərbaycan xalqını bir maşının başına yığıb şov çıxardan Murad Dadaşovdur. Tutaq ki, mən indi yazıcı kimi ən çox Anar müəllimin çıxışı orada məni maraqlandırırdı. Anar müəllim orada yazıcı yox, daha çox sanki biznesmen kimi çıxış elədi. Bina ver, ev ver, sanatoriyanı təmir elə, korporativ evlər və s. Orada yəni yazıcı prezidentdən, əvvəla yazıcının prezidentdən yeganə istəyəcəyi bir şey var, o da demokratik haqlardır. İndi təbii ki, Azərbaycan reallığıdır, başa düşürük, vəziyyəti anlayırıq. Amma bütün bundan sonra yazıcının prezidentdən bir mənəvi bir xahişi olmalıdır. Cəmiyyətin, yaradıcı adamların mənəvi tələbatını prezidentin diqqətinə çatdırmalıdır. Azərbaycan mədəniyyətinin, ədəbiyyatının, incəsənətinin problemləri haqqında prezidentə aydın təsəvvür yaratmalıdır. Və bu təsəvvür yaradılmadı. Məsələn, ədəbiyyatla bağlı nə qədər mətbuat orqanları var. Amma o mətbuat orqanlarında demək olar ki, heç birində fikir azadlığına yer verilmir. Şübhəsiz ki, o tədbirin də köklü şəkildə cəmiyyətdə yanlış istiqamətdə müzakirə olunmasına səbəb də hesab edirəm ki, Zeynəb Xanlarov idi.